Burada olduqca çox suallar səslənir. Yudaizm dini, koşer yeməkləri, Yahudi geyimi və kimin Yahudi ola biləcəyi barədə. Eksponatlardan biri qutudur. Burada şənbə günündən başqa hər gün ziyarətçilərin sualları cavablandırılır. Bu yaxınlarda Berlin Yahudisi Signe Rosbach qeyri-Yahudilərlə söhbət aparıb. O deyir ki, Almanların çoxu heç vaxt həyatlarında Yahudilərə rast gəlməyib. Çoxlarının Yahudilərlə tanışlığı yoxdur. Düşünürəm ki, bu yaxşı bir ideyadır. Alman əsilli Kanadalı cütlüyü qutu çox təəccübləndirib. Biri həyat yoldaşım və ailəsi olmaqla biz bu haqda çox az biliyə sahibik. Buraya gəlib 2-ci Dünya müharibəsinin əsl qurbanlarının kim olduğunu öyrəndik. Biz Yahudilərin mədəniyyəti ilə tanış deyildik. Robert onun həyat yoldaşıdır. Biz günahlarına görə cavabdeh olacaq bir nəslin övladıyıq. Şəxsən burada rolumuz olmasa belə. Muzeyin kuratoru Michal Friedlander də Yahudidir. Onun dediyinə görə Holokastın üstündən çox zaman keçməsinə baxmayaraq, bu hər zaman söhbət mövzusu ola bilər. Biz tarixin qara səhifələrinin unudulmasını istəmirik. Bəlkə bu yeni dialoqa yol aça bilər. Tarixçi Alexander Haskell qutunun yaxşı fikir olduğunu deyir. Bu sərgi bir eksperiment mahiyyəti daşıyır. Eksperiment baş tutmaya da bilər. Gördüyünüz kimi burada insanlar gülüb danışır. Lakin bu Yudaizmin dərk edilməsinə yeni qapı aça bilər. Yahudi muzeyinin qapıları ziyarətçilərinə sentyabr ayının 1-nədək açılacaq. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.